Bu tip xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. Salam, hörmətli izləyicilər. Sizləri 28 iyun 2026-cı il tarixi üçün hazırlanmış Azərbaycan üzrə hava proqnozu ilə salamlayırıq. İndi isə ölkənin bölgələri üzrə gözlənilən hava şəraiti haqqında ətraflı məlumat təqdim edirik. Əvvəlcə paytaxt Bakı və Abşeron yarımadasından başlayaq. Gün ərzində hava əsasən açıq və günəşli keçəcək. Ara biraz buludlu hava müşahidə olunacaq. Şimal-qərb küləyinin gün ərzində mülayim əsməsi gözlənilir. Temperatur gecə saatlarında 22-25, gündüz isə 31-34 dərəcə isti olacaq. Aran rayonlarında, o cümlədən Bərdə, Ağcabədi, Tərtər, Yevlax, Mingəçevir, Kürdəmir, Satlı, Sabirabad, İmişli, Beyləqan, Füzuli və ətraf ərazilərdə hava əsasən yağmursuz keçəcək. Gün ərzində günəşli hava üstünlüyü təşkil edəcək. Bəzi ərazilərdə isti hava fonunda zəif külək müşahidə oluna bilər. Temperaturun gündüz saatlarında 34-38 dərəcə isti olacağı gözlənilir. Qarabağa və Şərqi Zəngəzur bölgələrində, o cümlədən Şuşa, Xankəndi, Xocalı, Ağdam, Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl və Xocavənd rayonlarında hava əsasən sabit olacaq. Dağlıq ərazilərdə səhər və axşam saatlarında hava nisbətən sərin keçəcək. Ayrı-ayrı yüksək dağlıq sahələrdə qısa müddətli yağış ehtimalı istisna olunur. Temperatur daha ətəyi rayonlarda 28-33, yüksək dağlıq ərazilərdə isə 18-24 dərəcə isti olacaq. Val-Qusar, Xaçmaz, Siyəzən və Şabran rayonlarında hava dəyişkən buludlu keçəcək. Günün ikinci yarısında dağlıq ərazilərdə qısa müddətli yağış ehtimalı var. Temperatur gündüz saatlarında 27-32 dərəcə isti təşkil edəcək. Şəki, Zaqatala, Qax, Oğuz, Qəbələ, Balakən və İsmayıllı rayonlarında hava əsasən günəşli olacaq. Gün ortadan sonra bəzi dağlıq ərazilərdə qısa müddətli yağış və şimşək çaxması ehtimal edilir. Temperaturun 29-34 dərəcə isti olacağı gözlənilir. Gəncə, Naftalan, Göygöl, Daşkəsən, Samux, Goranboy və ətraf rayonlarda hava əsasən yağmursuz keçəcək. Günəşli hava üstünlük təşkil edəcək. Temperatur gündüz saatlarında 31-35 dərəcə isti olacaq. Lənkəran, Astara, Lirik, Masallı, Yardımlı, Cəlilabad və Biləsuvar rayonlarında hava dəyişkən buludlu olacaq. Sahil boyu ərazilərdə mülayim külək müşahidə ediləcək. Dağlıq zonalarda qısa müddətli yağış ehtimalı mövcuddur. Temperatur sahil rayonlarında 28-31, dağlıq ərazilərdə isə 22-27 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında hava əsasən açıq və yağmursuz keçəcək. Gün ərzində isti hava şəraiti davam edəcək. Temperaturun 35-39 dərəcə isti olacağı gözlənilir. Günün isti saatlarında açıq havada uzun müddət qalarkən diqqətli olmaq tövsiyə olunur. Sürücülərə səhər saatlarında dağlıq ərazilərdə görünüş məsafəsinin duman səbəbindən qısa müddətli azalmasını nəzərə almaları tövsiyə edilir. Gün ərzində isə əksər bölgələrdə hava şəraiti nəqliyyatın hərəkəti üçün əlverişli olacaq. Beləliklə 28 iyun tarixində Azərbaycanın böyük hissəsində sabit isti və əsasən yağmursuz hava şəraitinin üstünlüyü təşkil edəcəyi, yalnız bəzi dağlıq ərazilərdə qısa müddətli yağış ehtimalının olduğu gözlənilir. Diqqətinizə görə təşəkkür edirik. Hava proqnozlarını hər gün izləmək üçün kanalımıza abunə olmağı, videonu bəyənməyi və yeni məlumatlardan vaxtında xəbərdar olmaq üçün bildiriş zəngini aktiv etməyi unutmayın. Hər birinizə xoş, təhlükəsiz və uğurlu bir gün arzulayırıq. Sağ olun, növbəti hava proqnozunda görüşənədək